İnternet aləmində məxfili problemləri çoxumuzu narahat edir. Bu baxımdan mobil tətbiqlərlə daha ehtiyatlı davranmalı, şəxsi məlumatlarımızı qeyd edərkən diqqətli olmalıyıq. Forbes nəşrinin jurnalisti Zak Dofmanın iddiasına görə, Google xəritə proqramı istifadəçinin şəxsiyyəti ilə bağlı məlumatları topluyor və bu informasiyalar bir-biri ilə əlaqələndirilir, nəticədə şəxsi profil formalaşdırılır. Qoqunların şəxsi hansısa informasiya alacağına o qədər inanmıram, çünki gizləyəcək bir məlumatımız da yoxdur. Hansısa ünvanı tapmaq haqqında, yəni o məqsədlə istifadə edirik. Şəxsi məlumatlar maksimum gedəcəyimiz hər hansısa yeri götürə bilər. İstifadə edirəm, yəni retki-retki hallarda olur. Təbii ki, burada qalırsa buranı tanıyan adamlar. Amma çox vaxtı şey yarayır. Mobil tətbiqin məxfili siyasəti bölməsi var. Həmin rejimdən istifadə edərək yarana biləcək təhlükənin qarşısını almaq mümkündür. Bundan başqa, mütəxəssis Fərid Pərdəşinas isə bildirir ki, Google xəritə mobil tətbiqi digər internet platformaları ilə müqayisədə nisbətən təhlükəsizdir. Servisi də Google-a məxsus olan xəritə servislərindən biridir və bu da istifadəçilərə daha yaxşı performans göstərmək üçün, istifadəçilərə daha yaxşı məlumat təqdim etmək üçün orada axtarılan məkanları, tez-tez gedilən məkanları öz arxivində, yaddaşında saxlayır və bunun nəticəsində istifadəçilərdən toplu məlumat götürərək süni zəkalar vasitəsilə, alqoritmlər vasitəsilə həm məlumatları analiz edib, daha təkmil bir xəritə ortaya çıxartmağa çalışır. Bu tipli məlumat toplusunu günümüzdə bütün sosial şəbəkələr və digər platformalar həyata keçirirlər. Burada əsas məqsəd istifadəçilərə daha yaxşı xidmətin göstərilməsi məqsədinə daşıyır. Bu xidmət həmçinin küçə xəritələri, nəqliyyat marşrutlarının planlaşdırılmalarını təklif edir. Lakin məxfili servisi rejimini aktivləşdirdikdə tətbiqdə heç bir baxış və axtarış tarixi, eyni zamanda getdiyimiz yerlər qeyd olunmur. Reklamlar da naviqasiya tarixçəsinə əsasən fərdiləşdirilmir. Günel İlgar, Şövqə Əzizov, Telesəhər.